Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanlı kino aktyoru Mehman Məmmədov vəfat edib. Axşam az xəbər verir ki, bu barədə Azərbaycan Kinematografçılar İttifaqı məlumat yayıb. Məlumata görə Mehman Məmmədov uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib, Allah rəhmət eləsin. Tanınmış meyxanaçı Nami Qaraçuxulu koronavirusa yoluxub. Meyxanaçı Bakıya qayıdarkən virusa yoluxduğundan xəbərdar olub. Belə ki, koronavirus testi nəticəsi pozitiv çıxdığı üçün Nami Qaraçuxulunu hava limanından geri qaytarıblar. Hazırda müğənni meyxanaçı Rusiyada xəstəxanada müalicə alır.